Gənc şəhər icra hakimiyyətinin başçısı Niyazi Bayramov şəhid Hüseyn Quliyevin ailəsini ziyarət edib. Şəhidin atası Həsən Quliyevlə görüşən şəhər rəhbəri ailənin vəziyyəti ilə maraqlanıb. Onların müraciətlərini dinləyərək şəhid atası Həsən Quliyevin müalicəsi üçün lazım olan bütün tədbirlərin görülməsinə adiət üzrə tapşırıq verib. Həmçinin şəhidin bacılarının işlə təmin edilməsini həll edib. Şəhid ailələrinə göstərilən diqqət və qayğıya görə ölkə başçısına təşəkkür edən şəhid atası, həmçinin şəhidin məzar üstünün hazırlanması və yas mərasiminin təşkili üçün Gəncə şəhər icra hakimiyyəti rəhbərliyinə də minnətdarlığını bildirib. Qeyd edik ki, 21 yaşlı şəhid Hüseyn Quliyev oktyobrun 3-ündə Kəlbəcər istiqamətində gedən döyüşlərdə raket zərbəsi nəticə əsində şəhid olub